Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir müddət əvvəl Xəzər TV ilə yollarını ayıran Xoşqədəm Hidayət qızının yeni çalışacağı kanal bəlli olub. Bir az olay azı istinadən bildirir ki, Hidayət qızının artıq ARB TV ilə razılaşma əldə edib. Aparıcının sözü gedən kanal rəhbərliyi ilə görüşü ötən gün baş tutub. O öz kollektivi ilə birgə noyabrdan etibarən tamaşaçı qarşısına çıxacaq. Qeyd edək ki, Xoşqədəm Hidayət qızı Səni Axtarıram verilişi ilə öncə ATV-də efirə çıxsa da sonradan qalmaqalı şəkildə kanaldan ayrılıb. Fəaliyyətini bir müddət keçmiş AYNES TV-də davam etdirən aparıcı son olaraq Xəzər TV-nin efirində görünüb.